Assalamu alaikum və rəhmətullahi və bərəkatuh. Mənim adım Rozidir. Mən əvvəllər katolik idim. Kiliseyə çox getmirdim. Çünki sadəcə ora getməyi xoşlamırdım. Həyat yoldaşımla tanış oldum. O Paraguayda idi. Dini mənə təqdim elədi. Mənə dua eləməyi və namaz kimi əməllərin mövcudluğunu öyrətdi. Həmçinin mənim bir dostum da vardı. O məndən qabaq müsəlman olmuşdu. O da mənə biraz kömək elədi. Sonra Hüseyniyə getdim. Orada Muhammed adlı şeyx var idi. Dindən hər cümə günü dərs keçirdi. Başlayanda mən çadrasız idim. 15 ildir ki müsəlmanam, amma 10 ildir ki hicab geyirəm. Heç kəs mənə demədi ki, hicab geyin. Hətta mənim yoldaşım da bunu məndən istəməyib. Bu mənim daxilimdən gəlib. Heç vaxt bunu çıxarmağı düşünməmişəm. Həqiqətən, mən dini çox sevirəm. Mən hicabı çox sevirəm. Hicabı geyinməmək haqqında heç vaxt fikirləşməmişəm. Heç vaxt. Heç vaxt bunu fikrimdən keçirməmişəm. Həqiqətən, mən dinimi çox sevirəm. Əvvəllər mən də əksər Braziliyalılar kimi hicabsız idim. Amma indi mənim Allaha, İslama olan inamım məni tamamən dəyişdirdi. Bu həqiqətən məni dəyişdirdi. İmanım daha da güclü oldu. Mən Allahdan qorxuram, oruç tuturam, günah eləməkdən qorxuram. Nəyisə səhv eləməkdən çəkinirəm. İndi mən doğru yolu tapmışam. Hər gün daha çox öyrənmək istəyirəm. İslam böyük dindir. Din haqqında hər şeyi bilə bilməzsən. Amma Allaha şükür. İslam haqqında hər gün daha çox öyrənirəm. İslam haqqında daha çox bilmək üçün mən Ramazan haqqında, Qədir gecəsi haqqında, Quran haqqında çox oxuyurdum. İslam doğrudan böyükdür. Sən onun haqqında hər şeyi asanlıqla öyrənə bilməzsən. Allaha şükür ki, hicab mənim həyatıma çox təsir eləmədi. Bir dəfə də olsun Braziliyada insanlar mənə mənfi niyyətlə yanaşmırdılar. Onlar hamısı mənə deyirdilər ki, axı sən gözəlsən, bunu niyə geyinirsən? Bax, məsələ də bundadır. Bir dəfə bir qadın mənə dedi ki, Allah səni qorusun, sən müqəddəs Məryəm kimi görsənirsən. Mən ona dedim ki, yox, mən müqəddəs Məryəm kimi deyiləm. Sadəcə İslamda qız gərək özünü örtsün, saçını və bədənini, hər yerini örtməlidir. Mən heç vaxt hicabla bağlı hər hansı bir çətinliklə üzləşməmişəm. Əvvəldə hicab geyinmək istəmirdim. Çünki dini yaxşı öyrənmək istəyirdim. Hicab geyinməyin düzgün səbəbini bilmək istəyirdim. Mən hicab geyinib bir müddət sonra onu çıxarmaq istəmirdim. Ramazan ayında çətinliklərlə üzləşirəm. Çünki yemək yiyə bilmirsən, yaxud su içə bilmirsən. Allaha şükür ki, çətinlik bu qədərdir. Çox insan mənə dini öyrənməkdə kömək eləyib. Birincisi elə mənim yoldaşım idi. O mənə ibadət eləməyi öyrədirdi. Dualarda sözlərin mənasını Portuqal dilinə tərcümə eləyirdi mənim üçün. Ondan Muhammed Peyğəmbər kimdir, Əhl-i Beyt kimdir və bu kimi çoxlu şeylər soruşurdum. O da mənə cavab verirdi. Braziliyada universitetdə görüşlər keçirib, din haqqında, Quran haqqında söhbətlər eləyirdik. Quranı iki dəfə oxumuşam. İndi onu yarısına qədər oxumuşam, yarıdayam. Mən onu Portuqal dilində oxuyuram. Çünki Quranı başa düşmək çətindir. Yazılanları anlamaq üçün gərək çox oxuyasan. Cümləni başa düşmək üçün bir-iki dəfə təkrar oxumalısan. Amma ərəb dilində dua eləyirəm. Allaha şükür. Mənə Bismillahirrahmanirrahim kimi sözləri tələffüz eləmək çətin olurdu. Allaha şükür ki, hər gün inkişaf eləyirəm və daha çox bilirəm. Allaha şükür. İnşallah getdikcə mən ərəbcə daha yaxşı biləcəm. Və məni dilə görə üzrlü hesab eləyin. Çünki ərəbcə yaxşı danışa bilmirəm. Buna görə üzr istəyirəm. Qorxanda Allaha üz tuturam. Ona deyirəm ki, əziz Allah, xahiş eləyirəm, mənə kömək elə.
Mən nədənsə qorxanda, yaxud xəstə olanda dua eləyirəm. Quran oxuyuram. Allaha üst tuturam. Və İmam Hüseyni uzaqdan da olsa ziyarət eləyirəm. Bütün bunları eləyəndən sonra özümü çox rahat hiss eləyirəm. Fatihə və Ayət-əl Kürsi oxuyuram. Ayət-əl Kürsi Quranda çox gözəl surədir. Evdən çıxanda onu oxumaq çox xeyirlidir. Bunu adətən səni qorumaq üçün evdən çıxmazdan əvvəl oxuyursan. Bu çox gözəldir. Mən uşaqlarıma kömək eləyirəm, onlara ibadət eləməyi öyrədirəm. Biz ona oruç tutmağı və namaz qılmağı öyrədəndə qızımın 8 yaşı var idi. Bilirsiniz, uşaqlar valideynləri neynirsə onu da eləyirlər. Balaca qızım Zeynəbin 4 yaşı var. Bizim namaz qıldığımızı görəndə o da namaz qılmaq istəyir. Bu təbiidir. Onlar bizə baxıb bizdən öyrənirlər. Əlbəttə ki, biz onları öyrədirik. Onlara çox şey öyrədirik. Fatihə öyrədirik, oruç tutmağı, namaz qılmağı öyrədirik. Onlara kömək eləyirik. İrana İmam Rıza ziyarətinə getmişdim. Möhtəşəm idi. Çox gözəl, çox gözəl idi. Milyonlarla insan bir yerdə namaz qılırdı, dua eləyirdi. Bir həftə orada qaldım. Və doğrudan da heyrətamiz idi. Allaha şükür, Allaha şükür. Mən Əhl-i Beyti sevirəm. Bütün Əhl-i Beyti sevirəm. Xüsusən İmam Hüseyn əleyhissalamı. Braziliyada olanda istəyirdim İraqa onu ziyarətə gedim. Mənim dostum onun məqbərəsinə gedib. Mənim getmək imkanım yox idi. Çünki qızım çox kiçik idi və həm də xəstə idi. Öz dostumdan məktub göndərdim. Ondan xahiş elədim ki, ora gedəndə məktubu məqbəriyə atsın. Dostum ora gedəndə mən Braziliyada evdə idim. İmam Hüseyni yuxuda gördüm. O mənimlə ziyarətə gəlmişdi. Hara gedirdisə, mən də onun ardıca gedirdim. Biz namaz qıldıq. Hər şeyi elə görürdüm ki, sanki oradaydım. Mən o yeri tanımırdım. Dostum qayıdıb gələndə, dedim ki, İraqda bu var, o var. O dedi, hə, sən bunları necə bilirsən? Bunların hamısını mən yuxuda görmüşdüm. Mən onun məqbərəsinə girəndə gördüm ki, İmam Hüseyn öz məqbərəsində uzanıb. Mən ona baxırdım və o da mənə baxırdı. Gülümsəyib başı ilə mənə salam verdi. Mən o məktuba yazdığım hər şey həyata keçdi. Qızım kiçik idi, yeriyə bilmirdi. Onun başında xəstəlik var idi. Onun üçün çox dua eləmişəm. İmam Hüseyni görəndə o gülümsəyərək mənə baxırdı. Sanki məktubda yazıb xahiş elədiklərimi təsdiqləyirdi. Bir həftə sonra mənim qızım öz-özünə yeriməyə başladı. Allahu Əkbər! Buna görə də mən onu çox sevirəm. Mən burada Livanda olanda yuxumda gördüm ki, yenə də İraqa getmişəm. Yuxumda yenə də İmam Hüseyni gördüm. Sübhanallah! Din mənim üçün çox dəyərlidir. O mənim üçün çox qiymətlidir. Əlhəmdülillah! Yuxumda gördüm ki, mən məqbərənin içindəyəm və bütün girişlər bağlıydı. Gördüm məqbərənin altında balaca bir daş var. İstədim onu götürəm. Sonra fikirləşdim ki, bəlkə götürmək olmaz. Orada bir nəfər də var idi. Ondan soruşdum ki, bu daşı götürə bilərəmmi? O təsdiqlədi və dedi ki, hə, onu götürə bilərsən. Mən onu kağızın arasına büküb götürdüm. Açıb baxmaq istəyəndə gördüm ki, torpağa dönüb. İmam Hüseyn torpağına. İstədim ki, o torpağı götürəm, öz xəstə qızıma verəm. Sonra mən yuxudan oyandım. Sübhanallah. Buna görə də İmam Hüseyn haqqında çox danışıram. Mən Əhl-i Beyt əleyhimussalamın hamısını çox sevirəm. Mən İmam Hüseyni 2 dəfə yuxumda görmüşəm. Buna görə də ona qarşı içimdə xüsusi bir his var. İnşallah Allah məsləhət bilsə, istəyirəm İraqa onu ziyarətə gedim. Əhl-i Beytə meyl olmasaydı, İslam mövcud olmazdı. Mən onların hamısını sevirəm. İmam Hüseyni, xanım Zeynəbi, xanım Fatiməni, hamısını sevirəm. Biz hamımız bilirik ki, onlar nə qədər təzyiqlərə məruz qalıblar. Kərbəlada nə qədər istirab çəkiblər.
Orada yeməkləri yox idi. İçməyə nəsə yox idi. Çox ağır idi. Bu vəziyyətdən xilas olmaq çox çətin idi. İmam Hüseyn və xanım Zeynəb düşmənlərə qarşı tək qalmışdılar, düzdür? Əl-Abbas su tapmaq istəyirdi. Amma sonra əlləri kəsildi. Biz heç nəyik. Onlarla müqayisədə biz heç nəyik. Onlarla müqayisədə biz İslam üçün heç nə eləmirik. Mənim iki arzum var. Allahın izni ilə həccə getmək və İmam Hüseyni ziyarət eləmək. İnşallah. Ola bilsin, bu il gedə bildim. Çünki bunu mən arzulamışam. Oranı görməliyəm. Orada nə var, görməliyəm. Bunu eləməliyəm, inşallah.